Bu canavar gün ərzində 1 kilo mal əti yeyir. Grudinka, döş əti. Yəni hər gün tezdən 350-400 və axşam da 1 kilo, kilo yarım və arada olur ki, biraz çox verirəm. Ancaq çox yedizdirmirəm ki, yəni şişməsin. Əzəliyə versin ən çox. Özün yormasın. Hə, Miran? Girək yanına verək görək. Нельзя. Всё, bir kəlmə. Gözləyəcək nə vaxt mənə komanda verəcəm. Миран хороший. Молодец, Миран, красавчик мой. Нет, нельзя пока. Сиди. Можно. Bir dənə komanda. Сейчас еще раз дам ему команду. Нельзя. Нельзя. Всё, печально. Bax, it belə olar. Можно. Красавчик. Приятного аппетита, пацан. Nuş olsun. Cigərim mənim, cigərim.